Salam hörmətli izləyicilər. Bu videoda dilin yeni test toplusundan adjectives adverbs bölməsinə test tapşırıqlarının ardına baxırıq. Əvvəlki testləri zəhmət olmasa kanalda yerləşdirmişəm. Həmin videoların linkini bu videonun şərh bölümündə pin edəcəm. Oradan daxil olub izləyə bilərsiniz. Bu hissənin adı Mixed Test adlanır, yəni qarışıq testdir. Adından da göründüyü kimi bu hissədə həm sifət, həm də zərfə aid olan testlər var. Buna görə də sualların şərtindən də hiss etmək mümkündür. 1-ci suala baxırıq. Choose the correct degree of an adjective or an adverb. Yəni deyir ki, sifətin və ya zərfinin düzgün dərəcəsini seçin. Sualların şərtindən müəyyən etmək mümkün deyil ki, biz burada cavablardan sifət seçməliyik, yoxsa zərf seçməliyik. Yəni ki, bunu burada verilmiş cümləyə əsasən özümüz təyin etməliyik. Bunun üçün də biz sifət ilə zərf arasındakı fərqi bilməliyik. Yəni əvvəlcə qısa məlumat verim, daha sonra sualların izahına keçək. Sifət ümumi ilə obyektin, əşyanın, hər hansı bir hadisənin və ya şəxsin necəliyini bildirir. Yəni belə desək, e, sifət ismə aid olur. Zərf isə felin, yəni hərəkətin necəliyini bildirir. Təkçi necəliyinin deyil, yəni e, zərf hərəkətin necəliyini, daha sonra tərzini, kəmiyyətini, zamanını və s. ifadə edə bilər. Qısaça desək, sifət ismə aid olur, zərf isə felə aid olur. Bunları yadınızda saxlayın. İndisə keçək sualın izahına. The man tried to explain everything to us as as he could. Burada cavab variantlarından görünür ki, bu de easy sözü olmalıdır. Easy və ya easily. İndi bu sözü yerine koyup cümlənin mənasına baxaq. Deyir ki, adam çalıştı ki, bize her şeyi bacardığı qədər, bacardığıca asan yolla izah etsin. Asanlıqla izah etsin. Burada asan sözü nəyə aiddir? İzah etmək sözünə aiddir. Yəni, kelə ait. Kelə aitsə demək ki, asan sözü zərfdir. Zərfdirsə mən burdan sifətləri çıxmalıyəm. Zərfdirsiki əksər zərflər LY ilə bitir. LY şəkilçisi ilə bitir. Hansı ki, LY sifətdən zərf düzəldən şəkilçidir. Demək ki, D və E variantları çıxdı, qaldı A, B, C-dən biri. Digər tərəfdən də biliriki, as əz as in tərkibində işlənəcək zərf və ya sifət yalnız və yalnız adi dərəcədə ola bilər. Yəni üstünlük və ya müqayisə dərəcələrində ola bilməz. Mən burda üstünlük dərəcəsində və müqayisə dərəcəsində bulara çıxdım. Doğru cavabımız oldu B bəndi. İkinci sualda yenə baxırıq. Does he speak English as as you do? Deyir ki, o ingilis dilini sənin qədər yaxşı mı danışır və ya sənin kimi pismi danışır? Bu da cavabdan asıldı. Yaxşı danışmaq, pis danışmaq. Burda yaxşı və pis sözləri nəyə aiddir? He-ə aiddir. Yəni danışmaq sözünə aiddir. Demək ki, nədir? Zərfdir. Deməli mən cavab variantlarından zərf seçməliyəm. Baxıram. Good və bad bloq sifətdir. Goodun zərf forması welldir. Badın isə zərf forması badly şəkildədir. Good, well, bad, badly. Good və bad isə hər ikisi sifət olduğu üçün bu variantlara çıxdım. 1-ci sualda olduğu kimi dedim ki, əzəzin daxilində işlədil, işlənəcək zarf və sifət fərqi yoxdur. Hər ikişi işlənə bilər. Bun olmalıdır. Deməli, adi dərəcədə olmalıdır, yəni müqayisə dərəcəsində və ya üstünlük dərəcəsində ola bilməz. Worst worst bu badly-nin və ya badin, bad və ya badly, hər ikisi ola bilər. Bunun müqayisə dərəcəsidir. Better-dəki good-un və ya well-un müqayisə dərəcəsidir. Demək ki, müqayisə dərəcələrini çıxıram, a-nə çıxdı, dol جامzuldu d-vənd. Does he speak English as well as you do? O ingilisini sənin qədər yaxşımı danışır? Sənin kimi yaxşımı danışır? Daha sonra 3-cü sualda. Jack sings folk songs than his schoolmates. Fərqlərdən görürük ki, bu gözəl sözdür. Dir ki, Jack xalq mahnılarını öz sinif yoldaşlarından daha gözəl oxuyur. Gözəl oxuyur. Gözəl sözü burada sing Bu sözünə aid oldu. Demək ki, gözəl nədir? Zərfdir. Biz də bilirik ki, zərf LY şə ə, şəkilçisi vasitəsilə düzəlir və düzəlir. Yəni LY sifətdən zərf düzəldən şəkilçidir. Beautiful sifətdir. Beautiful zərfdir. Mən burdan sifətləri çıxıram. Beautiful olan variantları çıxdım. Zərf müqayisə dərəcəsini göstəricisidir. Ona görə də mən burdan adi dərəcəni, üstün dərəcəsini çıxıram, bir dənə müqayisə dərəcəsini saxlamış oldum. 4-cü sualdır. Baxırıq nəyə? To explain everything done ever. O hər şeyi həmişə olduğundan, yəni həm şəkildən daha aydın şəkildə izah etməyə başladı. Aydın şəkildə izah etmək. Aydın sözü burada nəyə aiddir? İzah etmək felinə aiddir. Yəni əgər söz felə aiddisə, demək ki, o zərfdir, sifət deyil. Clear sifət idi, clearly zərftir. Dedik ki, L.W zərf düzəldən şəkilçidir. Mən burdan clear sözlərini çıxıram. Çünki bunlar sifətdir. Mənə zərf lazımdır. B, C, E variantları avtomatik inkar olundu. Dan isə müqayisə dərəcəsinin göstəricisidir. Demək ki, mən burdan adi dərəcəni də çıxmalıyəm. Yəni adi və üstünlük dərəcələri çıxır. Bir dənə qaldı müqayisə dərəcəsi D bəndi. Daha sonra I can speak German a little but you do Dedi ki, mən almanca bir azcə danışa bilərəm, amma sənin qədər yaxşı deyil. Yəni ki, belə demək istir. Və ya sənin qədər pis deyil, yəni bu variantdan asılıdır. Gəlin baxaq. Dedi ki, yəni sənin qədər nə? Sənin qədər yaxşı deyil. Yəni sənin qədər yaxşı danışmır. Demək ki, burada gələcək söz nəyə aid olacaq? Speak sözünə. Felə aid olacaq. Söz felə aid olacaqdır. Demək ki, zərfdir. Zərfsə mən buradan sifətləri çıxıram. Good sifətdir. Good sifətdir, well isə zərfdir. Yəni yaxşı sözünü siz zərf kimi demək istəsəsiz, deyə bilməzsiniz ki, I can speak good. Bu yanlışdır. I can speak well deməlisiniz. Mən yaxşı danışıram demək istəyirsinizsə. Bad bad özü də sifətdir. Badin zərf forması badly şəklində düzəlir. Bad badly. I speak bad deyə bilməzsiniz. I speak badly demelisiniz. Bu da çıxdı. Ve dedik ki, as as, not as as, not so as. Bunların daxilinde gelecek sifat veya zərf adi derecede olmalıdır. Nə müqayisə, nə də üstünlük derecesinde ola A. Demek ki, C bəndi doğrudur. İndi D bəndi niyə gir? olmaz? Çünkü better, better özü good'un veya well'un müqayisə dərcəsidir yəni good sıfatının və well zərfinin müqayisə dərəcəsi better olur. Amma better artıq müqayisə dərəcəsi burada more ehtiyac yoxdur. More ilə düzəlmir. Elə better şəklində olur. Ona göre D bəndi yanlışdır. Doğru cevap oldu C variantı. Bu sualda You were not enough. Were. Were nədir? Was were. Bu to geçmiş keçmiş zaman formasıdır. Am, is, are, was, were. Bunlar to be'nin formalardır. Biz də bilirik ki, elə var ki onlardan sonra zərf değil sıfat gelir. Hansı ki to be de onlardan biridir. Yani biz to be'nin formalarından sonra is yani am, is, are, was, were bunlardan sonra zərf değil sıfat işletmeliyiz. Ben buradan zarfları çıkıram. Zarf e, sıfatı ly şeklinde Yəni, Sonra ly ile bitənləri çıkıram. A bende çıktı. C çıktım. Kaldı diğer bayatlar. İndi gəlin ikinci hissəyə baxaq. Kate listened to the teacher then you did. Then Aha, bir də listened. Bir qulaq asdı, da diqqətli qulaq asdı. Görürsüz ki, burada b, d, bir də y-dəki hamısı zərfdir. Yəni sifət yoxdur. Bu hissələr doğrudur. İndi nəyə baxırıq? Then. Then müqayisə dərəcəsinin göstəricisidir. Mən buradan müqayisə dərəcəsini seçməliyəm. Much müqayisə dərəcəsini düzəltmir. Attentive sözünün müqayisə dərəcəsi more attentively şəklindədir. Much sadəcə olaraq müqayisə dərəcəsini qarşısına artırılaraq onu gücləndirir. Yəni much more attentive ol olmalı idi. Əgər sifət müqayisə dərəcəsində deyilsə, biz on qarşısına much yaza bilmərik. Much çünki adi və ya üstünlük dərəcəsi ilə işlənmir, yalnız müqayisə dərəcəsi ilə işlənir. Demək ki, B bəndə çıxdı. Və Attentively bu da adi dərəcədədir. De. Bizə isə müqayisə lazımdır. Çünkü then müqayisə dərəcəsini bildirir. Demek ki, D'də çıxdı. Doğru cevabımız oldu. Y'e bende. You are not attentive enough. Kate listened to the teacher more attentively than you did. Sən kifayet kadar dikkatli değildin. Kate müəllimə səndən daha dikkatli qulaq asdı. Keçdi 7 suala. She felt at the news and began crying. Felt Bu feldir. Ümumiyyətlə ingilisində elə feillər var ki, yuxarıdakı sualda məsələn, sualda dedik, burada to be felini mənd dedim. Elə feillər var ki, onlardan sonra zərf deyil, sifət işlənir. Bunlar hansılardır? Məsələn, hiss bildirən feillərdə, məsələn, taste dad vermək və ya, seem görünmək, to be olmaq və burada feel felidir, to feel hiss etmək, to smell, yəni iyyi olmaq Və sər. Yəni bulardan sonra nə olur? Zərf gəlmir, sifət gəlir. Bunu yadda saxlayım. Demək ki, mən nə edirəm? Zərfləri çıxıram. Zərflər -l ilə bitir. P çıxdı, y də çıxdı. Zərfləri çıxdım. Bu isə, bu isə bu sadaladığım feillər daxil deyil. Yəni bunlar bir qrup feillər idi, his bildirən feillər. Amma cry isə normal feldə ağlamaq, cry-dan sonra zərf gəlməldir, sifət deyil. Demək ki, mən sifətləri çıxıram. Silent sifətdir. Deməki C və D variantları çıxdı. Doğru cavab oldu A bənd. Yəni sad sifətli, sadly zərfdir. Silent sıfat, silently zərfdir. Gəlin baxaq. She felt sad at the news and began crying silently. O, ə, xəbərlərlə bağlı özünü pis hiss etdi, məyus hiss etdi və ağlamağa başladı. Səssizcə, sakitcə ağlamağa başladı. 3-cü sualda. Blew oval. Gəlin yəni, bu hissəyə baxaq, oval. Oval nə deməyidi? Oval üstünlük dərəcəsini göstərir. Yəni oval hamıdan deməkdir. Burada near sözü yaxınsı, yəni deyir ki, mən hamıdan yaxında yaşayıram. Demək ki, cümlədə oval gördüsə, bu üstünlük dərəcəsi sifəti üstünlük dərəcəsində işlətməlisiniz. Çət və ya zərfi üstünlük dərəcəsində işlətməlisiniz. İndi baxaq. Near adi dərəcədə bunu çıxıram. Near bunda müqəssədə işlətməyə çalışdılar, bu da çıxdı. C ilə D çıxdı. Daha sonra near ə sıfatın və ya zərfinin üstünlük dərəcəsi nearest şəklində düzəlir. İndi burada sifət deyil, zərfdir, çünki near sözünə aiddir. Deməyim odur ki, nearest şəklində düzəlir, amma most ilə düzəlmir. E bəndi çıxdım. Mosta ehtiyac yoxdur. Qalda A və B variantları. İndi burada nəyə baxırıq? Nə nail fikir verdilər? Görürsünüz, mən hamıdan yaxında yaşayıram. Ona görə də ə, evə çatmaq mənim az vaxtım aldı yoxsa çox vaxtım aldı? Least and az deməyidi. Ən az vaxtım aldı. More isə daha çox vaxtım aldı deməyidi. Deməli ki, yaxında yaşayırsa, bunun ə, yola az vaxtı gedəcək. Deməli ki, mən more deyil, the least-i seçməliyəm. Doğru cavabımız oldu B variantı. Bir də fikir versəz, ə, söz zərf olanda onun qarşısında məsələn üstünlük dərəcəsində artifıl işlənmir. Amma sifət olanda burada de artiklından istifadə edirik. Daha sonra bu sualda then others. Hə. Burada hard work, bir də ki hard labor, e, hard nədir? Hard nədir? Hard çox səylə deməkdir. Səylə çalışmaq, çox çalışmaq, ağır iş görmək və s. Hardly sözü çətinki demək idi. Məsələn, I will hardly eat anything. Mən çətinki nəsə yeyim. Hardly çətinki demək idi. Bu da ki, teldən e, sonra hardly işlənmir. She works hardly deyə bilmərik. Hardly çətinki demək idi. She hardly works deyə bilərik. She hardly works, yəni o çətinki işləsin, yəni heç işləyənə oxşamır. Bu deməkdir. Hard isə tam başqa mənanı ifadə edir. Hard çox işləmək deməkdir. İndi burada da baxsaq, e, dedik ki, feldən sonra hardly gəlmir. Ona görə mən burdan hardly olan variantları çıxıram. Bunlar çıxdı. Qaldı A və C variantları. Bir də ki, bu hard hard e, tək hecalı zərf olduğu üçün biz onun müqayisə dərəcəsini harder şəklində düzəldirik. Yəni mor ilə düzəlmir. Mor çıxdı, doğru cavabımız oldu C bəndi. Ümumiyyətlə Ee, biz müqayisə dərcəsini və üstünlük dərcəsini düzeldərkən ya sonuna er, est artırırıq, ya da ki more, most artırılı. Hər ikisini eyni anda istifadə etməyik. Burada baxsaq, həm er artırılıp hem de more artılıp demek ki yanlışdır. Yəni, her ikisi eyni anda artırıla bilmez. Doğru camız oldu. C, ben de indi gəlin She works harder than others. I think her results will be the best. Tamamilə doğ doğrudur. Bir kim, O digərlərindən daha çox çalışır. Mən düşünürəm ki, onun nəticələri ən yaxşı olacaq. Burdakı söz sifət. Bu result sözünə aiddir. Nəticələri yaxşı olacaq. Nəticələri olacaq. Will be də burada ə, to be-nin formasıdır. To be-nin formaları dedik ki, am, is, are, was, were və də will be, shall be bunlardır. To be-dən sonra da dedik ki, sifət işlənməlidir. Həm də burdakı gələcək sifət result sözünə aitdir. Ona görə də belə də inkar edə bilərdiniz ki, well buradan çıxa bilərdi. Çünki well zərfdir, sifət deyil. Belə də inkar etmək olardı. Doğru cavabımız oldu C bəndi. 10-cu sualdır. Baxaq. Burda nəyə fikir veririk? Then. Then müqayisə dərəcəsini göstəricidir. Mən buradan adi dərəcələr çıxıram. Late adi dərəcələrə çıxdım. Qaldı digər variantlar. İndi baxırıq. Dey nədir? Dey isimdir. İsmin karşısında, yani sayıla bilən isimdir. Busy day deyə bilmərəm. It is a busy day deməliyəm. Yəni e article olmalıdır. Sayıla tek ismin karşısında mütləq ve mütləq article olmalıdır. Demek ki, bizi deyə bilməyəcəm. A bəndi çıxdı. Qaldı nə? Qaldı B və G variantları. Sifətin üstünlük dərəcəsinin karşısında mütləq D artiklı olmalıdır. Olmaya bilməz o o halde olmayabilir ki karşısında yerli halde olan söz olsun, burada yerli hal yoktu, Karşısında yerli hal yoxdur. Demek ki biz yaz Doğru Doğacığımız oldu evem. Jack comes home on Monday later than uh, later than on other days because it is the busiest day. Demek ki Jack uh, birinci gün eve geç gelir, daha geç gelir. Yani diğer günlerin nisbətən daha geç gelir çünkü bu ən məşğul gündür. 11-ci sualda. Dan müqayisə dərəcəsini bildirir. Baxaq. Müqayisə dərəcəsidirsə, mən buradan adi dərəcələr çıxaram. Early-ni çıxdım. Early adi dərəcədə bunlar çıxdım. Digər tərəfdən, kimi şəkil ki, sona -ly ilə bitən zərflər ki var, bunların müqayisə dərəcəsi -more ilə düzəlir. Amma istisnalar var. İstisnalar hansılardır? early bir de ki badly. Bunlar istisnadır. Yəni early'nin müqayisə dərəcəsi earlier şəklində düzəlir və üstünlük derecesi də earliest şeklinde düzəlir. Yəni more than most ilə düzəlmir. Mən buradan more olan variantda çıxdım. Digər tərəfdə early. Burada early adi dərəcədir. Yəni bu müqayisə dərəcəsi earlierdir. Ona görə B-də çıxır. Doğru cavabımız oldu yə bəndir. Though he came earlier than usual, he was still late for the departure. O, adətən üzrə olduğundan daha erkən gəlməsinə baxmayaraq, yola düşmək üçün həldə gecikdi. 12-ci sualda. Look, dedik ki, müəyyən fellər var ki, onlar ilə zərfdir, sifət işlənir. Bunlar hansılardı? Look, görünmək, see da görünməkdir, daha sonra feel, hiss etmək, smell ə, goxulanmaq, yolmaq, test, dad vermək, to be to become, almost. Bunlardır. Bu da əməvi fellərdən biridir. Yəni mən burdan zərfləri çıxıram, yalnız və yalnız sifəti saxlayıram. Gəl mm -hmm. yəni, baxaq. Burda fikir versək. Sad sifətdir. Sad, Sad-dan sadlı yaranıb. Pleasant xoşa gəlindir. Pleasantly zərf yaranıb. Happy xoşbəxt sifətdir. Sifətdən zərf yaranıb. Sweet şirin sweet lebu da şirin deməydə amma zərfdir. Gir versəz. A, B, C, E variantlarındakı bütün sözlər sifətdən yaranıb. Amma D bəndinə baxın. Love ismindən lovely sifəti yaranıb. Demək ki, burada -ly zərf düzəldən şəkilçi deyil, çünki -ly e, sifətdən zərf düzəldir. Burada isə love isimdir. İsimdən demək ki, zərf yaranmıb. İsimdən sifət yaranıb. Demək ki lovely nədir? Lovely sifətdir. Soncağımız oldu D bəndə how lovely you look today. Sən bu gün necə də sevimli və xoş görünürsən. 13-cü sualda smells. Mən bunu artıq 12-də qeyd etdim ki, smell, look, taste, feel, become, look. Bunlardan sonra nə işlənməlidir? Sifət işlənməlidir, zərf deyil. Baxıram. Well zərfdir. Good sifətdir, well zərfdir, bu çıxdı. Daha sonra Demək ki, mən buradan zərfləri inkar etməliyəm. Sweet şirin, sweetly zərf yaranıb. Bitter acı, bitterly zərf yaranıb. Awful dəhşətli, awfully də zərftir. Yəni elvoy şəkilçisi sifətə əlavə olunursa, demək ki, zərf yaranır. Doğru cavabımız oldu C. Bəndi unusual sifətdir. This flower smells unusual. I've never seen such a uh, demək, such a flower before deyir ki bu gül e, qəribə yeməlikdir, qəribə qoxu verir. Mən önümdə belə bir gül görməmişəm. Əvəllər doğru cavabımız oldu C variantı. Bu sualda tastes, dediğim kimi taste, look, smell, feel, be, become, look. Bunlardan sonra nə işlənməlidir? Sifət işlənməlidir, zərf deyil. Sweetly zərfdir. Nicely bu da zərfdir. Doğru cavabımız oldu 2 3. A 2 3 D bende. The chocolate tastes good, yani e, şokolad yaxşı dad verir. Bir de ki the chocolate tastes bitter, yani e, şokolad acı dad verir. Doğru cavabımız oldu D bende. Keçdik 15-ci suala. Toll Julian was very was. Was dedik ki tobinin formasıdır was were. Daha sonra am is are shall shall will bunlar shall be will be bunlar to-nun formalarıdır. To-nun formaları ilə nə işlədirik? Ümumiyyətlə biz to-dan sonra sifət işlətməliyik, zərf deyil. Həm də ki, burada gələcək sifət Julian Julian aiddir, yəni Julianun necəliyini bildirir, yəni şəxsin, ismin necəliyini bildirir. Demək ki, zərf olmayacaq, sifət olacaq. Sadly zərfdir, sad isə sifətdir. Sadly olan variantları çıxtdım. Zer falan varyantları çıktım. Daha sonra demiştik ki very'den sonra very to, so bu sözlerden sonra gelecek ıı, sıfat ki var. Həmin o sıfat ne olmalıdır? Adi derecede olmalıdır. Yani mügaysi veya üstünlüğü derecesinde olmamalıdır. Demek ki d bende çıkar. Daha sonra burada baxırıq ki z yazılıp z'nin mügaysi derecesinin göstəricisidir. Demek ki ben burada üstünlüğü derecesinde istifade edebilmem. B'de çıktı. Doğru cevabımız oldu. Y bende. Old Julian was very sad and spoke more sadly than ever. Yəni, gənc Julian çox təyus idi, qəmgin idi və o həmişəkindən daha qəmgin şəkildə danışdı. 16-cı sualda. Baxaq. Willis character was unbearable. Dinin xassiyəti dözülməz idi. Dinin xassiyəti dözülməz idi to be dan sonra nə işlədirik? sifət işlədirik. Bir doğrudur. The sub smells pleasantly. Demək ki, bu baxın smell, look, seem, does or taste to be. Bunlardan sonra bunlar fel olmasına baxmayaraq, bunlardan sonra zərfli sifət işlədirik. Yəni bu hiss feillər ki var, bunlardan sonra biz zərf, işləd ə, zərf işlədə bilmərik. Yəni sifət işlətməliyik. pleasantly zərfdir. Demek ki, ikinci yanlışdır. Looked happy. Happy sifatdır. Üç doğrudur. Amanda seemed excited'lı yox. Excited olmalıydı. Yəni, sifat olmalıydı. Dörd de yanlışdır. Yəni, ikinci de pleasant olmalıydı. The soup smelled pleasant. Dörd de Amanda seemed excited olmalıydı. Doğru cevabımız oldu. Bir, üç. C variantı. Geçtik 17. suala. 17-də Look və taste fellərindən sonra dedik ki, zərf gəlmaz, sifət gələr. Baxdıq. Zərf olan variantlar çıxıram. Well zərfdir. Good e, sifətdir, amma well isə zərfdir. Taste. Testdən sonra da baxın, well gəlməz, well zərfdir. Bitterly burada zərfdir. Bunda çıxdıq, doğru cavab oldu A bəndi. Your cake looks good and tastes good. Sənin tortun gözəl görünür və gözəl tədvir. Bu sualda Belə bir sual əvvəldə də var idi. Mən hardan hardlinin fərqini zahiddim. Hard çox demək idi. Çox səylə. Yəni ağır şəkildə. Hardli isə çətinki demək idi. Və feldən sonra hardli gəlmir. Məsələn, deyirəm ki, Sophie worked hard. Bu deməkdir ki, Sophie çox işlədi. Çox çalışdı. Sophie hardly works automatically. Sophie chatin ki çalışdı. A. Demə ki mən burdan hardly olan variantları çıxıram. Hardly yanlışdır. Ya be olacaq, ya c olacaq. Baxaq. Worst nədir? Worst e, sifətin üstünlük dərəcəsindədir. Yəni bədən üstünlük dərəcəsində. Üstünlük dərəcəsində də article-dan istifadə olunur, e deyil. Ona göre C bendi çıxdı. Doğru cevabımız oldu B bendi. Burada E artıklı olduğu için mən words'dan istifadə edə bilirim. Sophia worked hard at her English and got a good knowledge. Sophie öz uh, İngilizce ingilis dili çok çalışdı. İngilizcesini dilini inkişaf etdirdi və yaxşı bilik kazandı. Night sonuncu sualda The nurse is very very sonra dedi ki, Very to, so sözlerdir. Bunlardan sonra geleceği sıfat veya zarf ne olmalıdır? Adi derecede də olmalıdır. Yani mügayese üstünlüğü ola olabilmez. Flyter müqayisə derecesinde de də bunu çıktım. Diğer taraftan burada olacak söz nurse sözüne Yəni, Yani e, ismi təyin edir. İsmin necayini bildirir. Ona göre de sıfat olmalıdır, zarf olmalıdır. C ve D varyantları da çıkır. Hem ki to sonra is to be'nin formasıdır. Am, is, are, was, were, will be, shall be. Bu da e, to be'nin formalarıdır. To be'den sonra, to be fiil olmanı bakmayarak, ondan sonra gelecek söz zərf olmayacak. İsim, e, daha doğrusu sifat olacak. Demek ki, B, C, D inkar olundu. Behave. Behave'den sonra ise aydındır ki, zərf gelmelidir. Sifat değil, polite sifatdır. Bu çıxdı. Doğru cevabı oldu. A variantı. The nurse is very polite and she behaves uh, politely towards the uh, the patients. Ah, dir ki tip başı çok nezaketlidir ve o pasiyentlere karşı nezaketle davranır. Ne olacağımız oldu? A bende sorularla bu kadar eğer hansı elave sorunuz yaranarsa şehirlerde bildirmeyi unutmayın. İzlediğiniz için teşekkürler.